Atalarımıza kim edibsə, o şübhəsiz ki zalimlərdəndir. Bəziləri, İbrahim deyilən bir gəncin onları pislədiyini eşitmişik, dedilər. Bunların şahidlik edə bilmələri üçün onu cəmaatın gözü qabağına gətirin, dedilər. Ya İbrahim, tanrılarımızı sən mi bugünə saldın, deyə soruşdular. Bəlkə onların bu böyüyü bunu etmişdir. Əgər danışa bilirlərsə, özlərindən soruşun, deyə cavab verdi. Bunun nəticəsində onlar ağıllarını başlarına yığıb, öz-özlərinə müraciətlə, siz doğrudan da zalimlarsınız, dedilər. Sonra yenə də öz küfürlərinə qayıdaraq, axı sən bilirsən ki, bunlar danışmırlar, dedilər. İbrahim dedi, elə isə Allahı qoyub, sizə heç bir xeyir və zərər verə bilməyən bütlərə mi ibadət edirsiniz? Ful sizə də, Allahdan başqa ibadət etdiyiniz bütlərə də. Əcəba, anlamırsınız? Bir qismi belə dedilər. Əgər bir iş görəcəksinizsə, onu yandırın və tanrılarınıza kömək edin. Biz də, ey ateş, İbrahimə qarşı sərin və zərərsiz ol, deyə buyurduq. Onlar hilə qurmaq istədilər. Lakin biz onları daha çox ziyana uğratdıq. Biz onu da, Lutu da, aləmlər üçün mübarək etdiyimiz yerə qovuşdurduq. Biz ona, İbrahimə İsaqı, üstəlik Yəqubu da bəxş edib, onların hamısını salih kimsələr etdik. Biz onları əmrimizlə, insanları doğru yola gətirən rəhbərlər etdik. Biz onlara xeyirli işlər görməyi, namaz qılmağı və zəkat verməyi vəhy etdik. Onlar yalnız bizə ibadət edirdilər. Biz Luta da bir hökm və elm verdik. Onu çirkin işlər görən bir məmləkətdən xilas etdik. Həqiqətən onlar pis, fasik bir tayfə idilər. Biz onu mərhəmətimizə qovuşdurduq. Çünki o, doğrudan da salih kimsələrdən idi. Nuhu da yad et. O, daha öncə yalvarıb dua etmişdi. Biz onun duasını qəbul buyurmuş, onu da, ailəsini də böyük fəlakətdən qurtarmışdıq. Biz, ayələrimizi yalan hesab edən bir qövmə qarşı ona yardım göstərmişdik. Onlar həqiqətən pis bir cəmaat idilər. Buna görə də biz onların hamısını suya qərq etdik. Davudu və Süleymanı da yad et. O zaman ki, onlar bir tayfanın qoyunlarının girib xarab etdiyi bir əkin sahəsi haqqında hökm verirdilər və biz də onların hökmünə şahid idik. Biz onu, məsələnin hökmünü dərhal Süleymana anlatdıq və onların hər birinə hökm, hikmət, peyğəmbərlik və elm verdik. Biz dağları və quşları Davudla birlikdə Allahı təqdis edib tərifləsinlər deyə ona ram etdik. Bunları biz etmişdik. Biz Davuda sizi vuruşda qorumaq üçün zirək toxumaq sənətini öyrətdik. Artıq şükr edər misiniz? Əmri ilə bərəkət verdiyimiz yerə doğru şiddətlə əsən küləyi də Süleymana biz ram etdik. Biz hər şeyi bilənik. Biz şeytanlardan qəvvaslıq edənləri və başqa işlər görənləri də onun ixtiyarına verdik. Biz onların üstündə göz olurduq. Əyyubu da yada sal. Bir vaxt o, Rəbbinə yalvarıb dua edərək belə demişdi. Mənə bəla üz verdi. Sən rəhmlilərin rəhmlisisən. Biz Əyyubun duasını qəbul buyurduq. Onu düçar olduğu bəladan qurtardıq. Dərgahımızdan bir rəhmət və ibadət edənlərə ibrət dərsi olsun deyə övladlarını qaytarıb ona verdik. Üstəlik, bir o qədər də əlavə etdik. İsmaili, İdrisi və Zülkifli də yad et. Onların hər biri səbredən kimsələrdən idi. Biz onları mərhəmətimizə qovuşdurduq. Onlar doğrudan da salih bəndələrdən idilər. Zünnunu, balıq sahibi Yunisi də xatırla. Bir zaman o, qəzəblənərək çıxıb getmiş və onu möhnətə düçar etməyəcəyimizi güman etmişdi. Amma sonra qaranlıqlar içində, səndən başqa heç bir tanrı yoxdur. Sən paksan, müqəddəssən, mən isə həqiqətən zalimlardan olmuşam, deyib dua etmişdi. Biz onun duasını qəbul buyurduq və onu qəmdən qurtardıq. Biz möminlərə belə nicat veririk. Zəkəriyyanı da yada sal. Bir vaxt o, ey Rəbbim, məni tək buraxma, sən varislərin ən yaxşısısan deyə yalvarıb Rəbbinə dua etmişdi. Biz Zəkəriyyanın duasını qəbul buyurduq. Ona Yəhyanı bəxş etdik və zövcəsini doğmağa qabil bir hala gətirdik. Onlar xeyirli işlər görməyə tələsər, ümid və qorxu ilə bizə ibadət edirdilər. Onlar bizə müti idilər. İsmətini qoruyanı da, Məryəmi də yad et. Biz öz ruhumuzdan ona üfürdük. Onu və oğlunu aləmlərə bir möcüzə etdik. Həqiqətən, bu,
tövhid dini olan İslam, tək bir din olaraq sizin dininizdir. Mən də sizin Rəbbinizəm. Buna görə də yalnız mənə ibadət edin. Amma insanlar din barəsində öz aralarında firqələrə bölünüb, parçalandılar. Onların hamısı bizim huzurumuza qayıdacaqlar. Hər kim mömin ikən yaxşı işlər görsə, onun zəhməti danılmayacaqdır. Şübhəsiz ki, biz onun üçün yazırıq. Məhv etdiyimiz hər hansı bir məmləkət əhlinin bir də dünyaya qayıtması mümkün deyildir. Nəhayət, Yəcuc-Məcuc səddinin açılıb, onlar hər tərəfdən sürətlə axışdıqları zaman, doğru vəd, qiyamət günü yaxınlaşdıqda, kafir olanların gözləri dərhal bərəlib, vay halımıza, biz bundan qafil idik, xeyr, biz zalım olmuşuq deyərlər. Siz və Allahdan qeyri ibadət etdiyiniz bütlər isə, cəhənnəm yanacaqsınız. Siz ora varid olacaqsınız. Əgər bunlar tanrı olsaydılar, ora girməzdilər. Hamısı orada həmişəlik qalacaqlar. Onları orada inilti, ahnalə gözləyir. Onlar orada heç bir xoş söz eşitməzlər. Öncədən özlərinə ən gözəl neymət yazılmış kəslər. Məhz onlar ondan, cəhənnəmdən uzaqlaşdırılmış olacaqlar. Onlar cəhənnəmin uğultusunu eşitməyəcəklər. Onlar ürəklərinin istədiyi neymətlər içində əbədi qalacaqlar. Onları ən böyük qorxu məhzun etməyəcəkdir. Mələklər onları qarşılayıb, bu, sizə vəd olunmuş gününüzdür, deyəcəklər. Göyü kitab səhifəsi kimi büküb qatlayacağımız günü yadınıza salın. O gün insanları ilk dəfə yoxdan yaratdığımız kimi qaytarıb əvvəlki alına salarıq. Biz yerinə yetirməli olduğumuz vədi mütləq yerinə yetirəcəyik. Biz kitabdan sonra Zəburda da torpağa yalnız mənim salih bəndələrimin daxil olacağını yazmışdıq. Həqiqətən bunda da Allaha ibadət edən bir ümmətdən ötürü möizə vardır. Səni də, ya Rəsulum, aləmlərə ancaq bir rəhmət olaraq göndərdik. De ki, mənə həqiqətən belə vəhy olunur. Sizin tanrınız ancaq bir olan Allahdır. Bundan sonra müsəlman olmağa boyun qoyacaqsınızmı? Əgər onlar üz döndərsələr, de, mənə vəhy olunanı sizə olduğu kimi bildirdim. Sizə vəd olunan şeyin, qiyamət gününün yaxın mı, uzaq mı olduğunu bilmirəm. Şübhəsiz ki, Allah aşkar deyilən sözü də, sizin gizlətdiklərinizi də bilir. Mən bilmirəm, bəlkə də cəzanızın təxirə salınması sizi imtihana çəkmək və bir müddət sizə gün güzaran vermək üçündür. Peyğəmbər dedi, ey Rəbbim, mənimlə Məkkə müşriklər arasında ədalətlə hökm et. Sizin məna etdiyiniz sifətlərə qarşı kömək dilənələsi kimsə, yalnız Rəhman olan Rəbbimizdir. Rəhman və Rəhim olan Allahın adı ilə. Ey insanlar, Rəbbinizdən qorxun. Həqiqətən qiyamət gününün zəlzələsi dəhşətli şeydir. Onu görəcəyiniz gün, hər bir əmzikli qadın əmizdirdiyi uşağını unudar. Hər bir hamilə qadın bari həmlini yerə qoyar. İnsanları sərxoş görərsən. Halbuki onlar sərxoş deyillər. Ancaq Allahın əzabı çox şiddətlidir. Allah haqqında heç bir şey bilmədən mübahisə edən və Allaha asi olmuş hər bir şeytən